Rusiyanın Cənubi Saxalin vilayətinin sakinləri isə evlərindən çıxmaq üçün nəhəng qar uçqununu qazaraq özlərinə yol açmalı olublar. Çünki evlərin qapıları tamamilə qarla örtülüb. Qeyd edək ki, Saxalin paytaxtında güclü qar səbəbindən fövqəladə vəziyyət rejimi tətbiq edilib. Vilayətin qubernatoru bütün müəssisələrin rəhbərlərinə çağırış edib ki, işçiləri evdən işləsinlər. Bütün kommunal və yol xidmətləri əsas yolların operativ şəkildə təmizlənməsi üçün səfərbər olunub. Qar fırtınası səbəbindən şəhər avtobus Busları xəttə çıxa bilməyib. Şəhərdə təcili tibbi yardım xidmətinin təşkili işləri aparılır.